İtaliya istehsalı stil sistemlərini müştərilərə təqdim edən Baxçı Azərbaycanın baş ofisində şirkətin 10 illiyinə həsr olunmuş təntənəli tədbir keçirilib. Tədbirdə şirkət və filial rəhbərləri, iş adamları ilə yanaşı, qonaqlar iştirak ediblər. 10 ildə Azərbaycan bazarında minlərlə ailəyə xoşbəxtlik bəxş edən 100% orijinal İtaliya istehsalı olan Baxçı kombilərinin uzun ömürlü və qənaətcil olmasından söhbət açılıb. Həmçinin 10 illiyə görə Baxçı Azərbaycanın yenilənən Baxçı az saytının təqdimatı keçirilib. Tədbirdə iştirak edən qonaqlar da çəkiliş ilə bir-birindən dəyərli hədiyələrə sahib çıxıblar. Günün ən möhtəşəm hədiyəsi isə Baxçı Eco 4S kombisi oldu. Nəharada az saytının Facebook səhifəsində dilçəlişimizin 25 illiyi və Baxçı Azərbaycanın 10 illiyinə həsr olunmuş müsabiqə başa çatdı və proqram vasitəsilə təsadüfi seçim nəticəsində Sumqayıt şəhər sakini Fərrux Əlisoylu qalib oldu. Kombin qazanma demək olar tamamilə təsadüfən oldu. Qazanmam necə oldu deyim onu isə. Nəharda saytının Facebook səhifəsində müsabiqə elan olunmuşdu. Mən də belə deyək, öz orada bəxtimi sınadım. Ya, haradasa inanmazmıyız, mən də nə vaxtsa belə bir müsabiqədə qalib gələrəm. Daha sonra Baxçı Azərbaycanın 10 illik münasibəti ilə hazırlanmış tort kəsildi. Baxçı Azərbaycanın 3 filialı fəaliyyət göstərir. Əhməd Rəcəbli küçəsi 238 ünvanında baş ofis ilə yanaşı Dərnəgül filialı. 8-ci kilometrdəki Diglas Ticarət Mərkəzində Diglas filialı. Sədərək Təsərrüfat Bazarında isə Sədərək filialı fəaliyyət göstərir.